Prezident İlham Əliyevin İtaliyaya işgüzar səfəri başlayıb. Səfər çərçivəsində dövlət başçısı Romada Azərbaycanın bu ölkədəki səfirliyinin yeni binasının açılışında iştirak edib. Prezident İlham Əliyev həmçinin İtaliya Prezidenti Sergio Mattarella və İtaliya Nazirlər Şurasının sədri Mario Draghi ilə görüşüb. İtaliya Prezidenti Sergio Mattarella'nın dəvəti ilə bu ölkəyə işgüzar səfər edən Prezident İlham Əliyev Romada Azərbaycanın bu ölkədəki səfirliyinin yeni binasının açılışında iştirak edib. Dövlət başçısı yeni binada yaradılan şəraitlə tanış olub. Sonra İtaliya-Azərbaycan Universiteti üzrə əməkdaşlıq çərçivəsinin müəyyən edilməsi, fakültə və proqramların yaradılması ilə bağlı ADA Universiteti ilə İtaliyanın 5 aparıcı ali təhsil müəssisəsi arasında akademik əməkdaşlığa dair imzalanmış sazişlərin mübadiləsi mərasimi keçirilib. Tədbirdə çıxış edən Prezident İlham Əliyev bildirib ki, bugün İtaliya-Azərbaycan əlaqələrinin yeni səhifəsi açılır. Təhsil sahəsində biz yeni geniş miqyaslı əməkdaşlığa başlayırıq. 2 il bundan əvvəl İtaliyada dövlət səfərində olarkən mən bu təkliflə çıxış etmişdim ki, İtaliya-Azərbaycan Universiteti yaradılsın. İtaliya rəhbərliyi də bunu alqışladı və qısa müddət ərzində artıq biz əməli praktiki fəaliyyətə başlayırıq. İtaliya tərəfi də Azərbaycanla elm sahəsində əməkdaşlıq üçün əlverişli fürsətin yaradıldığı qənaətindədir. Demək istəyirəm ki, imzalanan saziş bizim üçün olduqca önəmlidir. Doğrudan da iki tərəfli sazişdir. Ona görə də biz öz tərəfimizdən qazandığımız elmi təcrübəni bölüşə bilərik. Misal üçün, dizayn sahəsində İtaliya öncül yerlərdən birini tutur. Bundan savayı, digər mədəniyyətlə münasibətlər sayəsində özümüz üçün önəmli məqamları əldə edə bilərik. Onlar da inkişafa səbəb olacaq. Yəni, doğrudan da iki tərəfli faydalı sazişdir. Sonra isə diqqətlər daha vacib görüşə yönəldi. Biz hazırda Roma mərkəzində İtaliyanın dövlət başçısının iqamətgahının qarşısındayıq və bir neçə dəqiqə bundan əvvəl Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin kortejı düz mənim arxamdan buradan keçdi və artıq İtaliyan prezidenti Sergio Mattarella ilə görüş başlayır. Görüş zamanı Prezident İlham Əliyev İtaliyaya son səfərini xatırladıb və əldə edilmiş bütün razılaşmaların həyata keçdiyini açıqlayıb. Ardınca Prezident İlham Əliyevin İtaliya Respublikası Nazirlər Şurasının sədri Mario Draghi ilə təkbətək görüşü olub. Dövlət başçısının İtaliyanın Çernobil şəhərində hər il keçirilən beynəlxalq forumda əsas qonaq kimi iştirakı nəzərdə tutulur.